Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız İqtisadi və Sosial İnkişaf Mərkəzinin rəhbəri, iqtisadçı ekspert Vüqar Bayramovdur. Biz onunla daha çox manatın məzənnəsindən və bankların, ölkə banklarının durumundan danışacağıq. Xoş gəlmişsiniz Vüqar bəy. Xoşunuz olsun. Əvvəlcə soruşaq ki, bu yaxınlarda bir gün ərzində 4 bank bağlandı. Yenidən bankların bağlanması prosesinə start verildi. Proses nə vaxta qədər davam edə bilər? Daha nə qədər bank bağlana bilər? Təbii, bankların bağlanması gözlənilən idi. Çünki xatırlayırsınız elə, biz ötən 6 bank bağlanan zaman mən yeni bankların bağlanacağı ilə bağlı açıqlama vermişim, proqnoz vermişim və artıq təxminən 6 aydan bir az artıq müddət keçdi və 4 bankın bağlanması ilə bağlı qərar qəbul edildi. Və təbii ki, 4 bankın bağlanması səbəblərinə diqqət yetirsək, burada məcbur kapitalın əvvəl öhdəliklərini yerinə yetirilməməsi səbəblərdən biri olsa deyil, amma digər səbəb məhz bankların öz hesabatlarında doğru olmayan məlumatları əks etdirməsidir. Bu, olduqca ciddi bir faktdır və bütün hallarda kommersiya bankların öz hesabatlarında doğru məlumatları əks etdirməməsi və ictimaiyyətə, vətəndaşlara yanlış məlumatları təqdim etməsi, yalnız vətəndaşlara deyil, hətta mərkəzi banka uzun müddət yanlış məlumatlar təqdim etməsi istərsəm, məsələn ki, bank sektoruna olan inamı da azaldır. Çünki artıq bir bank və ya bir neçə bank hesabatlarında yanlış məlumat təqdim edirsə, o zaman təbii ki, eşim zəmanət verə bilməz ki, digər bankın da hesabatlarında yanlış məlumatlar yoxdur. Və çox təəssüf ki, Mərkəzi Bank bu hesabatlarda yanlış məlumatların olmasına baxmayaraq, uzun müddət həmin məlumatların yanlış olduğunu ya aşkarlamayıb və ya ictimaiyyətə təqdim etməyib. Məsələn, bunun aşkarlanması olduqca vacib idi və zamanında bu tip bankların 2016-cı ilin iyulun sonuna qədər fəaliyyət göstərməsinə ehtiyac yox idi. Çünki bu tip bankların öhdəlikləri böyükdür və əslində zərərlə işləyirlər və nəinki bank sektoruna, təbii ki, vətəndaşlar üçün də kifayət qədər əmanətlərin qorunması baxımından problemlər yaradır. Çünki, məsələn, bankların bir neçəsi yüksək faiz təklif edirdi əmanətlərə. Dividend faizi yüksək idi. Nəticədə vətəndaş həmin o yüksək faizə, yəni yumşaq desək, aldanaraq öz pulunu həmin bankda saxlamağa qərar verir. Yəni, səbəbə ki, biz dəfələrlə, istər təbii ki, bu efirdən, istər digər mətbuat orqanlardan vətəndaşlarımıza müraciət etmişik ki, yüksək faizlərə aldanmayın. Tənzimlənən, qorunan və sığortalanan faizlər daxilində öz pullarınızı banklarda yerləşir. Amma çox təəssüf ki, son bankların müflis olması faktı göstərdi ki, heç də bütün vətəndaşların, bütün əmanətçilər bunu gözləməyiblər və ötən müddətdə edilən müraciətlər də göstərir ki, kifayət qədər yüksək faizlə banklar dividend təklif etdiyi üçün vətəndaşlarımızın bir qismə əmanətlərini həmin banklarda saxlayıblar və nəsədə bu, onu gətirib çıxarıb ki, bugün həmin banklar müflis olublar və həmin pulu geri qayıtmır. Çünki həmin pulundan qorunan pullar deyil. O əmanətlər qorunur ki, xarici valyutada dividend faizi 3%-dən çox olmasın, milli valyutada 12%-dən çox olmasın. Amma Məbləğ limitsiz. Yəni, artıq bu ilin bildiyiniz kimi qanunvericiliyə edən dəyişiklərdən sonra məbləğ limitsizdir. Baxmayaraq ki, əslində çox əhəmiyyətli məqamdır. Çünki əmanətlərin sığortalanması fondunun internet səhifəsində 30 min manat qalıb, saxlanıb. Amma əslində məbləğ limitsizdir. Çünki bununla bağlı parlamentin qərarı oldu və ölkə prezidenti tərəfindən həmin sənəd imzalandı. Deməli, bugün limitsiz olaraq istənilən məbləğ sığortalanır. Amma bu şərtlə ki, həmin əmanətə verilən faiz dollarda 3%-dən, manatda 12%-dən çox olmasın. Əgər dollarda, məsələn, vətəndaş hətta kiçik məbləqdə vəsait yerləşdiribsə, amma dollarda 3% deyil, məsələn, 4%, 5%, 6% dividend alırsa, bank bağlanan zaman həmin pulu geri qaytarılmır. Amma əgər dividend faiz... Vətəndaş nə etməlidir ki, pulu geri qayıtsın? Bilirsiniz, vətəndaş nə etməlidir? Əslində, vətəndaş banklara müraciət edən zaman, vətəndaş əmanətə yerləşdirən zaman, bank vətəndaşı əmanətçiyə, yəni potensial əmanətçiyə sığortalanan və ya qorunan əmanət paketi və ya bankın öz əmanət paketini təklif edir. Vətəndaş bir mənalı şəkildə öz pulunu qorunan əmanətlər paketində saxlamalıdır. Artıq saxlamayıb, qorunmayan əmanətdir. İndi vətəndaş məhkəməyə müraciət edə bilərmi? Təbii ki, əgər saxlamayıbsa, əvvələ burada iki məqam var. Bir, müflis olmuş banklarda vətəndaş pulunu saxlamayıb, bir isə
müflis olmayan banklarda vətəndaş puluna qorunan əmanətləri saxlamayıb. Birinci nümunədə əgər bank müflis olubsa, vətəndaş öz pulunu həmin bankda qorunan əmanət kimi saxlamayıbsa, o zaman təbii ki, qanunvericiliyə əsasən bankın aktivləri və passivləri müqayisə olunur və həmin vəsait əsasən bankın öz vəsaiti hesabına vətəndaşa qaytarılmalıdır. Amma reallıqda qaytarılmır. Çünki bank müflis olub, bankın praktik olaraq vəsaiti yoxdur və dövlət həmin vəsaitə zamin deyil, çünki qorunan əmanət deyil. Artıq, yəni burada etiraf etmək lazımdır, dövləti günahlandırmaq doğru olmaz, çünki burada vətəndaş onu seçib. Vətəndaş qorunan əmanəti seçməyib, yüksək, əslindən faiz nədir? 3-4% fərqdən söhbət edir, amma o 3-4%-ə nisbətən faizə görə daha doğrusu, qorunan deyil, qorunmayan əmanət formasında öz pulunu bankda yerləşdirib. Və deməli, bu zaman bank qaytarmalıdır. Amma bankı təbii ki, burada artıq bankı günahlandırmaq mümkündür. Çünki bank həmin vəsait alıb istifadə edib. Fərqi yoxdur, həmin vəsait təbii ki, qorunmayan olub. Artıq qorunub-qorunmayan əmanətlərin sığortalanması fondunun məsuliyyətidir. Qorunanlar əmanətlərin sığortalanması fondunun məsuliyyətində qalır. Amma bank cəlb etdiyi bütün vəsaitlər bankın məsuliyyətindədir. Fərqi yoxdur, həmin vəsait qorunan əmanətdir və qorunmayan əmanətdir. Bank ona məsul, deməli, bank onu qaytarmalıdır. Və qanunvericilik də tələb edir ki, bank onu qaytarmalıdır və təbii ki, bu zaman onun aktivləri, passivləri müqayisə edildikdən sonra, yəni onun bankın öhdəlikləri, borcları nəzərə hesablanır, bankın mövcud aktivləri, yəni mövcud pulu qiymətləndirilir və nəticədə vəsaitin geri qaytarması həyata keçirilir. Biz 6 daha doğrusu bankın, əvvəl müflis olmuş 6 bankın nümunəsinə diqqət yetirsək, qorunmayan əmanəti olan vətəndaşlar pulunu geri ala bilmirlər. Bu zaman təbii ki, vətəndaş nə etməlidir? Məhkəməyə müraciət etməlidir. Ümumiyyətlə, qanunvericiliyin dəyişdirilməsinə ehtiyac var. Qanunvericilik həmin bank rəhbərləri üçün kifayət qədər ağır və sərt cəzalar müəyyənləşdirilməlidir. Yəni, səbəb edin ki, vətəndaşın pulu alınır, təbii vətəndaş seçim edib qorunmayan əmanət formasında saxlanır. Bu məsələnin başqa tərəfidir. Amma vətəndaş pulunu banka verib, təqdim edib, bankda yerləşdirib, bank həmin puldan istifadə edib, fərqi yox hansı məqsədinə. Kredit verib və ya digər işçiyə məhqi verib və ya həmin bank sahibi onu istifadə edib. Fərqi yoxdur nə üçün? Amma bank həmin pulu vətəndaşdan alıb və deməli, vətəndaşa qaytarmalıdır. Və bugün müflis olan banklar qorunmayan əmanətləri vətəndaşa qaytara bilmir, amma həmin o bank sahibləri ilə bağlı praktik olaraq heç bir addım atılmır, heç bir qərar. Amma Vüqar bəy, əksər ekspertlər bildirirlər ki, qorunan əmanətlərlə bağlı da problem var. Yəni, əmanətlərin sığortalanması fondu artıq müflis olmuş vəziyyətdədir və Mərkəzi Bankdan borc alır. Sizcə, qorunan əmanətlərin sahiblərini hansısa problem gözləyirmi? Düşünmürəm. Yəni, 6 bankla, əvvəlki banklarla bağlı hər hansı bir, yəni, hər halda mətbuata təqdim edilən və bizim monitorinqlərdə üzə çıxan problemlər olmadı. Əvvəlki 6 bankla bağlı qorunan əmanətlər geri qaytarılır. Onlar olmalı çətini yoxdur. Ümumiyyətlə, bilirsiniz, burada digər məsələ əmanətlərin sığortalanması fondunun büdcəsi ilə bağlıdır. Qeyd etdiyiniz məsələ. Bilirsiniz, əmanətlərin sığortalanması fondu büdcəsini artırması üçün əmanətlərin sığortalanması fondunun gəliri hardandır? Bankların ödənişləri və banklardan aldığı pulun idarə edilməsi. Və həmin o büdcəni artırmaq üçün əmanətlərin sığortalanması fondu banklardan daha çox pul almalıdır. Yəni, üzvlük haqqını artırmalıdır ki, onun pulu çox olur. Çünki başqa həmin pul idarə edir, ondan gəlir əldə edir, o da böyük vəsait deyil. Amma əsas gəlir mənbəyi nədir? Əsas gəlir mənbəyi kommersiya banklarının, üzv olan kommersiya bankların ödənişləridir. Və əgər üzv olan kommersiya bankların ödənişlərini artırsa, kommersiya bankların xərci artır. Nəticədə kommersiya bankların kredit faizləri artmalıdır ki, həmin xərci kompensasiya etsin. Onun görə əslində, əmanətlərin sığortalanması fondunun büdcəsinin kəskin artması da məncə gündəmdə deyil. Yəni, təbii ki, Mərkəzi Banka müraciət edir, Mərkəzi Bankın və Türkiyə Əmanətlərin Sığortalanması Fondu Mərkəzi Bankın yanında olan qurumdur. Və Mərkəzi Bankın kifayət qədər böyük manat ehtiyatı var, onu istifadə edə bilər. Və güman edəm ki, 4 bankla da bağlı həmin ödənişlər həyata keçiriləcək. Mərkəzi Bankın, çünki vətəndaş üçün əmanət üçün fərqi yoxdur. O pul Mərkəzi Bankındır, ya əmanətlərin sığortalanması fondu. Amma Mərkəzi Bankın ehtiyatları azalır. Amma bu manat ehtiyatları, yəni dollar ehtiyatları deyil. Təbii ki, onların bir qismi dollar ehtiyatı. Çünki qaydalar əsasən əvvələ, məsələn, qeydin, əmanətlərin sığortalanması fondunun qaydalarına əsasən, əgər dollarlandısa, vətəndaş onu dollarla götürə bilər. Əgər avro oynandısa, vətəndaş onu avro ilə götürə bilər, amma digər valyutadadırsa, vətəndaş o zaman manatla onu alır. Məsələn, fond sterlinqdə saxlanır və ya rubldar, lirədə. Amma digər məqam, çünki bu da çox əhəmiyyətli məqamdır, gələcəkdə vətəndaşlarımız
depozit yerləşdirən zaman buna diqqətli olmasını məncə ehtiyac var. Hətta qorunan əmanətlər olsa da belə. Vətəndaş bir bankda iki depozit hesabı varsa, onlardan biri dollar və biri manatdırsa, əmanətlərin sığortalanması fondunun qaydalarına əsasən vətəndaşa əmanət manat formasında qaytarılır. Hətta o dollarla olan həmin günün məzənnəsinə uyğun olaraq manat formasında qaytarılır və təbii ki, mən bu qaydanın təbii ki, razı deyiləm. Amma yəni reallıqda qayda, yəni çünki əgər hətta iki hesab olsa da belə vətəndaş bir əmanətçinin dollar və manat hər hesab üzrə vəsaitin qaytarılmasına ehtiyac var. Sadəcə burada əmanətlərin sığortalanması fondunun yanaşması ondan ibarətdir ki, sığorta hadisəsi əmanət hesablarına görə deyil, əmanətçiyə görə baş verir. Yəni əmanətçiyə görə hesablanır və əmanətçiyə görə hesablandığı üçün onlar bir valyutada hesablamaq üstünlük verir ki, təbii ki, o da indiki məqamda onlar üçün manatdır və o deməkdir ki, iki fərqli hesab varsa bir əmanətçinin, dollar və manat, o öz pulunu manatda ala biləcək. Çox təəssüf ki, dollarda ala bilməyəcək. Amma hər halda və digər məqaməsində vətəndaşın müflis olmayan bankda pulu var, amma sığortalanan deyil, qorunan əmanət deyil. Bu zamanda təbii ki, biz təklif edirik ki, bu da çox vacib məqamdır. Daha məqsədə uyğundur ki, digər banklarda da əgər qorunmayan əmanətdirsə, həmin o qorunmayan əmanəti qorunan əmanətə çevirsinlər. Banklara müraciət etsinlər, banka müraciət edərək həmin əmanət növrünü dəyişsinlər. Çünki bu olduqca vacib, çünki gələcəkdə həmin bank müflis olacaqsa, hansısa, yəni səbir edin ki, 10 min dollar yerləşdirir vətəndaş, biri 5% verir, biri 3%-dir. Burada 2% fərq var. Böyük məbləqdən, gəlirdən söhbət getmir. Və həmin o 2%-ə görə, çox böyük olmayan məbləqə görə, əmanətçi həmin 10 min dollar itirir. Ona görə gələcəkdə belə hallar baş verməsin, daha məqsəd uyğundur ki, qorunmayan əmanətlərin qorunan əmanətlərə çevrilməsi əmanətçi tərəfindən həyata keçirilir. Bu, qanunvericiliklə mümkündür. Banka müraciət edərək əmanət növrünü dəyişə bilər. Çünki yenə qeyd edirəm ki, biz əslində dəfələrlə də qeyd etmişik ki, indiki 4 bankın bağlanması son deyil. Təbii ki, 4 bankların sayını azaldılması bir mənalı şəkildə 2016-2017-ci ildə proqnozlaşdırılır. Azərbaycan bankların sayı çoxdur. İlin sonuna qədər neçə bank bağlana bilər? Hər halda, bilirsiniz, əslində problem nədir? Problem də odur ki, əslində Palatanın açıqlamasında da qeyd olunan məqam ki, hesabatlarda doğru məlumatlar əks olunmur. Yəni, hesabatlara baxanda hər şey yaxşıdır. Hətta xatırlayırsınız, ötən ilin sonunda mən yeni bankların bağlanacağına bağlı proqnoz verəndə Mərkəzi Bank bildirdi ki, heç bir bankın bağlanma təhlükəsi yoxdur. Amma üzərindən 7 ay keçdi və 4 bankın bağlanması, rəsmi olaraq 4 bank bağlandı. Ona görə palata hesabatları tam olaraq araşdırsa və hesabatları, hansı hesabatı doğru deyil, hansı hesabatı yanlış məlumatları ictimaiyyətə versə, təqdim etsə və biz hesabatlara baxaraq bilsək ki, hansı bankın maliyyə vəziyyəti necədir, artıq neçə bankın bağlanacağını proqnozlaşdırmaq mümkündür. İndiki məqam təbii ki, problemli kreditlərin həcmi artır, bank sektorunda kreditlərin yığılması ilə bağlı ciddi çətinlik var və təbii ki, bu da xüsusən o kiçik həssas bankların sıradan çıxma riskini artırır. Ona görə də təbii ki, gələcəkdə kiçik o həssas bankların sıradan çıxması realdır. Bunlar 2016-cı ildə ola bilər, 2017-ci ildə ola bilər, amma çox önəmlidir ki, Mərkəzi Bank, daha doğrusu Palata, Maliyyə Bazarı Nəzarət Palatası hesabatların, hansı hesabatın doğru olmadığını ictimaiyyətə təqdim etsin. Çünki bilirsiniz, əmanət yerləşdirən zamanda biz həmişə vətəndaşlara təklif edirik ki, bankın internet səhifəsinə daxil olun, hesabatları tanış olun, hesabat yerləşdiribsə bank, orada əmanət saxlaya bilərsiniz. Təbii ki, bütün bankın hesabatına daxil olun, əgər mənfəətini işləyirsə əmanət yerləşdirmək mümkündür. Amma indi bəlli olur ki, əslində, bankın hesabatında mənfəət var, amma reallıqda bankın heç bir mənfəəti yoxdur. Yəni, bu demək ki, vətəndaş, yəni mən əmanətimi yerləşdirmək istəyirəm, bankın internet səhifəsinə daxil oluram, internet səhifəsinin hesabatı götürürəm və baxıram ki, bu bankın gəliri var, mənfəəti var, aparıb pulumu həmin bankda yerləşdirirəm, sonradan bəlli olur ki, əslində məlumatın hamısı yalandır, bankın mənfəəti yoxdur, zərəri var, bank müflis olur və mənim pulum batır. Təbii ki, bu, amma bunun bir məsuliyyət daşıyan bir bank... Kim məsuliyyət daşımalıdır? Bank rəhbəri. Bank rəhbəri məsuliyyət daşımalıdır və eyni zamanda təbii ki, burada çox önəmlidir ki, hər halda baxmaq lazımdır ki, qeyd edilən banklar hansı müddətdə
öz rəqəmlərini gizlədiblər. Əgər uzun müddətli, yəni bir neçə ilə hadisə, o zaman təbii ki, nə isə Mərkəzi Bank bunu müəyyənləşdirməyib. Onun da ciddi şəkildə araşdırmasına ehtiyacı var ki, əgər məsələn bir bank 3 ildir, 2 ildir ictimaiyyətə və ya Mərkəz Bankın özünə, xüsusən də ictimaiyyətə, çünki ictimaiyyət vətəndaş aparıb öz pulunu yerləşdirir. Mərkəz Bank hansı məlumatı verir, artıq bu bank və Mərkəz Bank arasında olan bir növ əlaqədir. Amma ictimaiyyətə yanlış məlumat vermək olmaz. Və çünki ictimaiyyət həmin məlumatı, vətəndaş həmin məlumatı görür, oxuyur, aparır pulunu yerləşdirir. Və bank müflis olur, vətəndaşın pulu batır. Deməli, bank rəhbəri məsuliyyətləşir. O baxımdan, yəni öncə də qeyd etdiyimiz kimi, bank rəhbərləri ilə bağlı məsuliyyətin artırılmasına ehtiyac var. Bank rəhbərliyi hər manatı cəlb edən, hər dolları cəlb edəndə məsuliyyətli olmalı. Çünki insan qənaət edir, işləyir, illərlə pul qazanır, aparı bankda yerləşdirir, sonra bank müflis olur. Və onun illərlə qənaət etdiyi və nə isə, tutaq ki, ev almaq üçün bankda yerləşdirir ki, üzərinə faiz gəlsin, bir neçə ildən sonra ev alsın və ya tutaq ki, övladı ilə bağlı hansı bir planı var və həmin pul batır. Və həmin o insanın illərlə zəhmət çəkib qazandığı, qənaət etdiyi, xərcləmədiyi pul hansı bank sahibi sözün həqqi mənasını mənimsəyir. Amma həmin o bank sahibi ilə bağlı deməli ki, heç bir ciddi məsuliyyəti yoxdur. Yuxarı bəy, əksər ekspertlər belə bildirirlər, belə iddialar irəli sürürlər ki, əslində uzun illər ərzində Mərkəzi Bank ictimaiyyətə yalan məlumat ötürüb banklarla bağlı, hesabatlarının yanlış olduğunu bilib və buna göz yumub. Həmçinin yeni yaradılan Maliyyə Bazarlarının Nəzarət Palatasında da Mərkəzi Bank bu tipli yalan informasiya verib. Siz bu iddiaları bölüşürsünüzmü? Təbii, yəni öncə də qeyd etdim ki, burada çox vacib məqam araşdırmaq lazımdır. Çünki bunu, yəni bunun Mərkəzi Bank bilib-bilməyib onu söyləmək, praktik olaraq, yəni falsılıq etmək mümkün deyil. Araşdırmaq lazımdır ki, 2 il müddət, yəni bu hansı müddətdir? Çünki Palatanın qərarında hansı müddətdə yanlış məlumatların ictimaiyyətə təqdim olunduğu, vətəndaşlara təqdim olunduğu qeyd olunmur. Məsələn, onun təqdim edilməsinə ehtiyac var. Əgər, yenə qeyd edirəm, 2 il müddətində və ya 3 il müddətində hansısa Kommersiya Bankı yanlış məlumat veribsə, o zaman Mərkəz Bank həmin o hesabatların yoxlanmasına məsul olan qurumdur. Deməli, Mərkəz Bank işini doğru qurmayıb, doğru həyata keçirməyib. Çünki Mərkəz Bankın məsuliyyəti həmin hesabatları yoxlamaq, hansı və yanlış olub-olmadığını müəyyənləşdirməkdir. Təbii ki, burada əgər uzun müddətli dövrdə yanlış məlumatlar, hesabatlar formasında ictimaiyyətə təqdim olunubsa, sözsüz Mərkəz Bankın artıq burada fəaliyyəti üzrə çıxır ki, Mərkəz Bank fəaliyyətini doğru qurmayıb, həmin hesabatlara ciddi nəzarət etməyib, fərqi yoxdan səbəbdən bilib deməyibsə, bu daha ağır. Yəni, bilib deməyibsə və ictimaiyyətə bu hesabatların yanlış olduğunu bilib, vətəndaşlara, ictimaiyyətə məlumat verməyibsə, bu təbii ki, daha ağır bir şeydir. Çünki Mərkəzi Bankın məsuliyyəti bank sektorunun inamın formalaşmasını yanaşı, eyni zamanda əmanətçilərin və kredit götürən hüquqlarının, yəni vətəndaşın hüquqlarının bu aspektdən qorunmasıdır. Əgər yanlış məlumat versə, yenə qeyd edirəm, vətəndaşın hüququ pozulur və təbii ki, əslində bank müflis oldu, bu məsələnin bir tərəfidir və məsələnin çox əhəmiyyətli tərəfi istər digər banklarla bağlı vətəndaşların arasılığının aradan qaldırılması, gələcəkdə belə halların baş verməməsi üçün yanlış məlumatların nə üçün verilib, necə verilib, kimlər buna göz yumub, kimlər bu yanlış məlumatlarla hazırlayıb, onların hamısının araşdırılıb, üzə çıxarılmasına ehtiyac var. Təbii ki, həmin o yanlış məlumatların verilməsini bilib göz yumanların, yanlış məlumatı ictimaiyyət təqdim edənlərin cəzalandırılmasına ehtiyac var. Çünki yanlış məlumat, bankın yanlış məlumat verməsi çox az, nadir hallarda praktikada rast gəlinən məlumat. Yəni, səbirəni ki, hətta xatırlayırsınız, Enron şirkəti 2004-cü ildə adit hesabatında müəyyən yanlış məlumatlar var. Dünyanın ən böyük enerji şirkəti idi. Və həmin yanlış məlumatların üzə çıxması dünyanın ən böyük enerji şirkətinin müflis olmasına gətirib çıxardı. Yəni, bu çox olduqca həssas bir məqamdır. Və çox təəssüf ki, Azərbaycan Kommersiya Banklarında bu tip yanlış məlumatlar ictimaiyyətə verilir. Nəsədə ucuzdan heç də Kommersiya Bankı olmur, yəni müflis olur. Amma ucuzdan vətəndaş da, çünki vətəndaşın Kommersiya Bankında yerləşdirdiyi, həmin bankda yerləşdirdiyi və qeyd etdiyimiz ki, illərlə topladığı pul onun özünə qaytarılmır. Vətəndaşlar həmçinin bir neçə aydır ki, əmanətlərini kütləvi şəkildə geri çəkirlər. Sizcə, prosesin qarşısını hökumət necə ala bilər, banklar necə ala bilər? Banklar ayaqda qalmaq üçün neyin əməlidirlər? Təbii, inan, vətəndaşlar nə üçün əmanətlərini geri götürür və tamamilə doğru qeyd edirsiniz. Mərkəz Bankın rəsmi əlumatlarında da əmanətlərin geri çəkilməsi açıq-açıq görsənir. Əvvəla Mərkəz Bank və ya Palata nə etməlidir? Təbii ki, bank sektorunun inamın formalaşması və gücləndirilməsi olduqca vacibdir. Biz
yəni xatırlayırsınız, hətta mətbuatda da mən birinci devalvasiyadan öncə Mərkəzi Banka təklif etmişdim ki, manat olan əmanətlərin indeksasiyası. Mərkəzi Bank bunu etmədi. Çünki valyuta riskinin Mərkəzi Bank tərəfindən bölüşdürməsinə ehtiyac var idi. Əmanətlər üzrə valyuta riskinin. Əgər əmanətlər üzrə valyuta riskinin Mərkəzi Bank tərəfindən bölüşdürülməsi həyata keçirilsəydi, o zaman vətəndaş manat olan əmanətləri geri çəkməyəcək. Biləcəkdi ki, dollar indeksasiya olunub. Gələcəkdə manat nə qədər dəyər itirsə də belə, indeksasiya olunduğu üçün həmin vəsait, məsələn, itirilən dəyər nəzərə almaqla vətəndaşın özünə qaytarılacaq. Hətta bu ona gətirib çıxara bilərdi ki, artıq vətəndaş pulunu evdə deyil, bankda saxlamaqda maraqlı olur. Nəinki bankdan pulun götürülməsi. İkincisi, yəni daha praktik addımlara baxsa, sığortalanan əmanət üzrə faizlərin maksimum həddinin dəyişdirilməsinə ehtiyac var. 3% Amerika Birləşmiş Ştatları dolları üçün aşağı faizdir və ya xarici valyutadır. Bir digər tərəfdən bilirsiniz, əgər 3% sığortalanırsa, Komersiya Bankı 3% əmanəti pulu vətəndaşdan alırsa və həmin 3%-i ən yaxşı halda 20%-lə vətəndaşa verirsə kredit formasında. Bunun da araşdırmasına ehtiyac var ki, nə üçün 3% alır, nə üçün sığortalanan faiz 3%-dir. Mənim üçün Komersiya Bankı vətəndaşdan 3% pul alıb, digərini 20 bəzi hallarda 29% verir. Ona görə sığortalanan qorunan əmanət üzrə faizin dəyişdirilməsinə ehtiyac var. Faiz artırılmalıdır. Əgər kredit faizləri dərəcələrini aşağı sala bilmirsə, Palata və ya Mərkəzi Bank heç olmasa imkan versin ki, vətəndaşın əmanətinə daha çox pul ödənilsin. Heç olmasa vətəndaş əmanətinə görə daha çox dividend alsın. Dollarda saxlanan əmanətlərə 2-2,5%, 3% ən yaxşı halda dividend verir. Bu, çox aşağı dividenddir. Bu, praktik olub o demək ki, dollarda olan əmanətlər faiz gətirmir. Və eyni zamanda manatla, yəni manatın da xüsusən may ayından sonra dəyər itirməsini nəzərə alsaq, manatla 12%, yəni əgər manatla sığortalanan əmanət üzrə faiz, illik faiz 12%-dir. Amma biz diqqət yetirsək, mayın sonunda 100 dollar almaq üçün 149 manat ödəmək lazım idisə, indi 100 dollar almaq üçün 161-162 manat ödəmək lazımdır. Deməli, fərqi nəzərə alsaq, əslində manatla dividend saxlayıbsa, bu manatın yalnız 2 aydakı dəyər itirməsini nəzərə alsaq, əslində o dividend həmin o dəyər itirmə tərəfindən artıq demək olar ki, kompensasiya aradan qaldırılır. Deməli, vətəndaşa elə faiz verməlisən ki, vətəndaş manata saxlamaqda maraqlı olsun və ya manatın məzənnəsini elə tənzimləməlisən ki, manatla əmanət saxlayan vətəndaş itirməsin. Son olaraq soruşaq, manat ilin sonuna qədər nə qədər dəyər itirə bilər? Hökumət nə qədər vaxt manatı sabit saxlamağa cəhd edə biləcək? Əgər xatırlayırsa, mən mayın 30-da sosial şəbəkədə olan statusundan da mətbuat açıqlamamda manatın, o zaman möhkəmlənən manatın dəyər itirəcəyini proqnozlaşdırmışım və çox təəssüf ki, bu proqnoz doğru çıxdı və iyundan başlayaraq manatın dəyərsizləşməsi prosesi müşahidə olundu və qeyd etdiyiniz kimi 2 ay müddətində xeyli dərəcədə manat dəyərsizləşib. Növbəti dövrdə də manatın dəyərsizləşməsi, yəni dolların möhkəmlənməsi davam edəcək, çünki dollar tələbi yüksəkdir. Dollar tələbi yüksək olduğu üçün dolların manata nisbətən kursu artacaq. Artıq hansı səviyyədə manatın dəyər itirməsi, asılı olacaq Mərkəzi Bank hərarşda hansı müddətdə qalacaq. Mərkəzi Bank hərarşda qalıb, dollar intervensiya edib, mərhələli şəkildə manatın məzənnəsini aşağı salması siyasətini davam etdirə bilər. Amma dövlət neyin fondunun öhdəliyi başa çatdıqdan sonra, əgər Mərkəzi Bankda aksiyondan çəkilərsə və ya daimi olaraq aksiyondan çıxmazsa, o zaman təbii ki, manat mərhələli deyil, daha kəskin dəyər itirə bilər. Ona görə indiki məqamda Mərkəzi Bank mərhələli şəkildə bazarı liberallaşdırmalıdır ki, gələcəkdə bazardan çəkiləndə manatın kəskin dəyər itirməsi müşahidə edilməsin. Manatı sərbəst bıraxsalar nə baş verər? Neçə dollar, neçə manata qədər məsələn yüksələr? Təbii indiki məqamda manatın sərbəst bıraxılması manatın kəskin dəyər itirməsinə gətirib çıxara bilər. Və mən güman etmirəm ki, Mərkəzi Bank bu yükün altına girəcək, manatı sərbəst bıraxacaq, ən azı yaxın müddət dövrlər üçün. Çünki psixoloji təzyiq var. Psixoloji təzyiq olduğu üçün manatın sərbəst bıraxılması manatın dollar nisbətən kəskin dəyərsizləşməsindən gətirib çıxara bilər. Tamam, təşəkkür edirəm sizə ətraflı cavablar üçün. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız iqtisadçı ekspert Vüqar Bayramov idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.